Əslində tamaşaçılar, sizə salam arz edirəm. Həmbəst insani bərnaməsini tamaşaçılarınız bərnaməyə xoş gəlibsiniz. Bu bərnamə ikinci bəxşdir. Bərnamə ki, qabaq xidmət üzrə ərz elədik, təqdim elədik. Cümhur İslamiyyə Qubbəyi Qəzaisi Mordin Demiyosun İbrahimi ilə söhbət elədik. Bu bəxşi ikinci bəxşdir. Həmən şey əvvəlinci söhbətdə, əvvəl bəxşdə söhbətlərimizdə xidmət üzrə ərz elədim. Cümhur İslamiyyə Qubbəyi Qəzaisi Sistemi Qəzaisi bir dənə cinayətkar və təvəhhüş bir dənə Qubbəyi Qəzaisi 2400 il bundan qabağa qədir hökmləri. Yusuf Rami söhbətlərin açdı və söhbətlərində dedi, işarə elədi çox nöqtələr, mühüm nöqtələr və ikinci bəxşi idamə verəcək Yusuf İbrahimə. Yusuf Rami bərnaməyə həmbəsin insaniyə xoş gəlibsiniz. Çox məmnunam. Ümidim var bu bərnamədə eləyə bilək, bir iki mövzuya cavab verəcəm. Vaqəən bu mövzu çox vəsi şeydir ki, danışmaq lazımdır o. Yusuf Rami, bu cür söhbət olur ki, bərnaməyə Hizb-i Kommunist Kariyerləri Dünya Behtərdə də gəlib ki, ta zaman hüküm sabit olunmayıbdır. Hökm budur ki, o dəstgir olunan adam günahsızdır və bir günahdır. Bu bərnaməyə mordunda, bu nöqtəyə mordunda söhbətsin əminədir. Xoq, bu mühümdür. O bərnamənin o bəxşində şəhələn söhbəti işarə elədin. O bəxşdə əvvəlin cümləsilə budur ki, hamı bir günahdır, hər müttəhim bir günahdır, məcəlincə sabit olan. Xob, bu bir şeydir ki, Cümhur İslamı mütləqən, əsələn, xəbər yoxdur Cümhur İslamda. Siyasilərin rabitəsində, məsələn, kargərlər, möhtərizlər, madənən dadıqa, məsələn, o insanlar ki, xəbər möhtərizdir, etirazlar var. Bunlar ki, əsələn, həmin əvvəldən hükumət sınavı tutur, dar dəstəsini yollayırlar, bunlar dəstirirlər və həmin tutan zaman da elə verirlər bunlar. Məsələn, cürmün əmələdir, cürmün budur ki, əmniyyəti və silah xətərə salıbdır. Eyləm edir, foran eyləm edir. Əsələn, tərəf tutulubdır, mahkum olmayıb, vəkili yoxdur. Ki, məmulən, vəkil dələn hükumətlərin başlayıb, əsələn, deyil, vəkil gərək özləri tutmaya. Özümüz gərək vəkil verə, vəkili təsqiri verə silah. Xob, tutullar, eyləm edirlər. Xob, məmuli cürmlərdə də, məmuli cürmlərdə də bir insanı dəstgir edirlər, aparırlar, bazılıq eləyirlər, həmin əvvəl şikəncə eləyirlər. Çox təmam bu vəsla polisi və intizami nirurların vəsla məqərlərində onları ki, dəstgir, məsələn, oğru üçün dəstgir edir, fərzən. Obaş adında bir istilah. Onlar özləri obaşdırlar. Hükumət İslaminin başında olar, hamısı obaşdırlar. Vaqən. Bir dənə cəvanı, məhrum cəvanı tutub da aparır obaş adına. Əvvəldə həmin vırırlar, şikəncə eləyirlər. Sonra avtofa salırlar boyununa görmüşük nə qədər bu bağın bir şərəfsizlər nə cür təhqir eləyiblər. Xob, Cümhur İslamda yoxdur. Cümhur İslamda hər kim hükumət İslamı tutur, həmin müttəhim olan zaman ittiham adına tutub da etmə. Həmin zaman məhkum da olub. Yəni nə dadığa gedibdir, nə vəkili olubdur, nə hökm verilibdir, həmin zaman məhkum eləyirlər. Dərhal ki, bir dənə insani camiədə əgər bizim bərnaməmiz ki, məsələn, meyyarlar nə mənədirlərinə mühakimədə, insanı mühakimədə onlar hakim olsa, bir dənə müttəhim bir günahdır ta zamanı ki, sabit olar. Nə zaman sabit olacaq? O zaman ki, dadqaha gedibdir, özünün vəkilini tutubdir, vəkil kamilən dadsitanın, ya tərəfi müqabilin bir silah, dəlillərin kamilən görübdür, oxuyubdur, difa eləyibdir, bəd ələni mühakim olubdur. Bunların hamısı mühümdür. Heyət-i münsifə varmış, o heyət-i münsifə besla hökmü, qazinin hökmün nə kömək eləyib, besla hökm verilibdir. Bunların hamı ya günahkarı bir günah eləm eləyib, sonra qazı hökm verib. Qazi müstəqillidir. Yəni qazi hükumətin öz adamlarından deyil. İranda olan bu cürdür. Bazu, qazi, zindanban, Sedavusima, hamısı bərabər baxan o müttəhimin əleyhinə təbliğat eləyirləsən. Bunlar gərə məmnu ola. Müttəhimin həqqi var. Bir insan kimin ki, kamilən bir günahdır, adilanə bir dadqata mahkum ola. Sonra bəlli ola ki, o ittiham ki, vırılıbdır. O ittiham vaqidir ya vaqidir. Sonra hökm verilə. Hükumət İslamıda bu xəbərlər yoxdur.
Məsul bəyim, çox mühüm nöqtəyə işarə elədiniz. İcazə verin bu sualı soruşum ki, proses ki başlanır bir nəfəri tutmaqdan ta o zamana çəkən ki dadgah aparırlar və hökm verirlər və hökmü icra edirlər. Bir uzun proses vardı. Nə etibatlar düşür bir nəfər təşkil olunan sonra hara aparırlar, nə cür bərxud edirlər, nə cür hükmü verirlər, cürmü sabit edirlər ya bir mərahili təyin edir ta yetişir bu dadgaha. Bu dadgaha qoyaraq ki bir dadgahdır, o mərhələni təsvir edə bilərsiniz. Xoş, mən mərhələni dedim, mən dəyirəm bəhs budur ki, vaxtı birini tut, əvvələn gələk bir dənə namə ilə, mötəbər ilə, namə dadgahın tərəfi ilə tutulur. Başlayır, məsələn, bənzərin budur ki, tuturlar, bazı yaparlar, etiraf alırlar, şikəncə edirlər. Bu mərahili ki, təyin olunur, nə cürdür Qubbəyi Qəzayilə? İranda, yəni Cümhur-İslamda. Cümhur-İslamda bu mərahil bu cürdür ki, həmin əvvəldən elan edirlərsən, müttəhimsən, həm əvvəldən hökmü də verirlər, həmin əvvəldən bazı əsən təyin edir ki, bu nə qədər zindan çəkəcək və hər şeydən mühüm, vaxtı sizlə sabit edə bilirsiniz, o müttəhim mücrümdür vaqiyən. Şikəncə edirlər, şikəncə altında etiraf alırlar. Bunların hamısı Cümhur-İslamiyyədir, bu qamilə. Hala cürmün özü nəmənədir, bu özü də birdən ayrı bəhsidir. Bəli, təqiqə. Bunun üstündə də neçənin üçdə deyim, İranda hükumət İslaminin sültəsinin altında o şeylər ki, cürm hesab olur, dünyada cürm deyər. Dünyada o sadə, ibtidai insanların həqqidir. Yəni bir dənə adilana camədə bir dənə məsələn sistemi qəzayədə ki o sistemi qəzayı modern və pişro sistemi qəzayıdır. Çox şeylər həqdir, insanın həqdir, hükumət İslamidə cürmüdür. Misal vurun, əvvəli misal budur ki qızla oğlan ya arvadla kişi həqlər var, bir-birinə rabitələri ola. Hükumət İslamidə ki özü Məşəddə tənfuruşxana açıbdır əqd adına, siqa adına o insanları tuturlar, ağırırlar o umanı mücrüm. Cürm idi. Rabitə cürm idi. Hükumət İslamidə bir insan ki, qəbul eləmir bu hükuməti, ya məsələn əslən, bu dini qəbul eləmir, intiqadı vardı. Bu intiqad eləmə hükumət İslamidə cürm idi. Və ağır bir cürm idi. Hükumət İslamidə muzikə qulaq asmaq və arvad, məsələn, gedə oxuya, avad oxuya. Cürm idi bu. Yəni bu, nə cür deyim, heç zaman, heç yerlərdə cürm olmayıb, məcər o yerlərdə ki, məzhəb hakimdir. Məcər o yerdə ki, sistemi qəzayı məzhəbin əsasında şərt tapıdır. Cürm edər, insanın əqqi var, oxuya, avad oxuya, muzik sala, Cümhur-İslamda cürm edir. Belə ayrı-ayrı da bu həqqidir. Şadlıq Cümhur-İslamda cürm edir. Tehranda qızlar, oğlanlar yay zamanında o da o camiədə ki, hər şeydən məhrum ediblər, bir-birinin üstünlərə su səpirlər, hükumət İslamı bunları tutur, onları mücrim. Onları mücrim tutur. İstəyirəm deyəm ki, hükumət İslamı da tamam o şeylər ki, cürm məhsub olur dünyada və o sistemlərdə ki, qəzavəti və qanuni biləxərə adilanədir hər dərəcədə nə tənə cürm deyir, həqdir. Əgər biri ittifaqən o qanun, o həqləri qoya əğrinin altına, o mücrümdir. Yəni bu söhbətdə hükumət İslami dəstqar qəzayəsi mücrümdir ki, bir insanı aparır bir xatirin ki, muzikə qulaq asıbdır, bir insanı aparır bir xatirin televiziyona baxıbdır, məsələn xarici televiziyona. Bir insanı aparır bir oğlanla qızı bir xatirin ki, hicabı yoxdur ya hicabını çəkib dalıya. Çünki hükumət İslamda hicab şeydir, məsələ qanundir, icbaridir, vəli hicabı yoxdur, o mücrümdir. Dərhal ki, demək olar, dəqiqən gələk deyək ki, burada tamam bu hükumət İslamın daru dəstəsi mücrümdirlər. Nə olar ki, həqlərin qoyub hükumət İslamı əğrinin altında. Bəli, Məsul bəyəm, demək olar ki, 90% cümlələr ki, Cümhur-İslami şəriyyə qanununda cürm tanınır, ayrı nüxtəhai dünyada bu olar cürm dəvlət ki, yəni həqdir və şadlıqdır. Cümhur-İslaminin mücazatın morində söhbət eləyək. Xub, cürm şinasının morində söhbət elədiyi bir miqdar üçün vaxt azdır. İcazə verin mücazat. Cümhur-İslamda mücazat mənisi nə mənədir? Zindamiyyələr nə mücazatlar verilir? Və dünyanın ayrı nöqtələrindən müqayisə eləyək, standart hay dünya
nə cür təzaddı var? Mücazat gərək hədəfi bu ola ki, o ki mücrimdir, ya müttəhəmidir və biləxərə cürmü sabit olubdur, ona kömək ola ta bir dövrə camədən uzaq qalandan sonra ki, caməni qoruyur, gərək hökumətin vəzifəsi caməni qoruyar, gərbətdə hökumət İslam caməni qorunmur. Məsələn, hədəfi bu dəyər, vəzifəsi bu dəyər hökumətin, sonra o mücrümə kömək eləyə biləxərə qəyədə camiyyə. Qəyədə bir onları bir insan ki, amuzuş görübdür və qəyədə camiyyə. Hökumət İslamıda, dəstiqah qəzəli hökumət İslamıda hədəf budur, hədəf intiqamdır, hədəf öldürməkdir, hədəf budur ki, orada hədəf bulardır. Hədəf əslən, bər əsas əşire və qəbilə qədim zaman qanın müqabilində, göz-gözün müqabilində hədəf budur ki, o mücrimi, demək olar, hökumət İslamının vəzifəsi, dəstiqah qəzəlisi səylir qorxudu adamları. Yəni, bir dənə sadə insanı tutub, məsələn, bir şey uğurlayıbdır. Məsələn, acdır, məhrumdır. Hökumət bilir, İranda milyonlar insan nə vəzə salıbdır. Gedib, məsələn, bir dənə çörək uğurlayıbdır, dükandan uğurlayıbdır. Bunun barmağını kəsir. Barmağın mələk ammuda kəsir bunun. Xob, bu hədəf burada nə mənədir? Hədəf budur ki, o insana daha artıq təhkir eləyir. Caməni istir qorxuda. O barmağı kəsənlər kimlərdilər? O barmağı kəsənlər onlardılar ki, zəngəl oğururlar, yer oğururlar. Yəni, ixtilas gərlərdir, çəpavu gərlərdir, hamı bunları tanıyır. Hamı bunları tanıyır ki, o camənin tamam sirvətin yuxarı çəkilər və oğururlar. İşim yoxdur ki, biləxərə oğrular ki, hakimdilər. Bir dənə sadə cəvanı ki, bir xatirə məhrumiyyəti, məsələn, gedib bir dənə çörək götürüb bir şeydən, bunun şeylərin vəsla şey. Edam. Hökumət İslamda edam addi tərin bir şeydir. Özü bu dənə qətli, bir dənə cinayətdir. Özü bir cinayətdir. Heç mücrüm, hər nə mənə cürmədə mürtəkib olsa, gərək edam olmaya. Bu özü bir cinayətdir ki, hökumət İslamı mürtəkib olur. İstəyirəm deyəm, hökumət İslamının mücazatı İslam əsasındadır. Şəriət əsasındadır və şəriət və qanun İslami xob barmaq kəsməyi, göz çıxartmağı, edam eləməyi, dağdan, məsələn, biri həmcins giradı dağdan atmaqlar hamısı ya insan ki, məsələn, Peyğəmbəri nəqd eləyibdir, bunu edam eləyib, bunlar hökumət İslaminin mücazatıdır. Bu mücazat əsasən caməni qorxmaq üçündür və mütləqən insanları və caməni, bu, məsələn, caməni cinayətdən uzaq saxlaya və mücrümü də kömək eləyə, o mücrüm biləqərə şey eləyə. İnsan kimi yaşaya sonra. Vəli, burada bunu izah edəyim ki, bunlar ki, mən deyirəm, cinayi cürmülərdilə, siyasi cürmülərdə ki, mozu kamilən fərqlidir. Siyasi cürmüdə hökumət İslamı əsasən o adamlar ki, həqlərindən dif edirlər, etiraz edirlər, həqlərini istəyirlər, bu cinayətlərə, bu hökumətin, bu vəziyyət ki, İranda kimi buna etiraz edirlər, əsasən bunları qorxutmaq üçün tutur, mahkəmələr 3 dəqiqə, 4 dəqiqə, qazi, bazı, hamısı əl-ələ verirlər və məsələn sənin cürmün budur ki, əmniyyətin müqabilində dayanıbsan, əmniyyəti xətərə salıbsan və hökmündə 10 ildir, 20 ildir, 15 ildir, kiloy qazilərin əsasən hökmlərə İranda budur. Kamilən nə tənənə adilanə bu hökmləri verənlər hamısı cinayətkardırlar və bunlar mahkəmə gələ olalım. Məsələn, bu bərnaməmizin axırına yetişdiyi sual çoxdur, bu mövzu çoxdur. Ümidvarəm ki, elə bilək təzdən ayrı bərnamədə sufiqlətist olaq və bu mövzunu çox tər açıq. Təşəkkür edirəm ki, bərnamədə şirkət eləmişdiniz. Çox məmnun. Əziz tamaşaçılar, Həmbəst İnsanı bərnaməsini tamaşa edirsiniz. Şumarələr yazılıbdır, şumarələrlə, o WhatsApp-la, şumarələrlə, Telegram-la hər nə cür edə bilirsiniz, bizlə irtibatda olun, nəzərlərinizi, intiqadlarınızı bizə etməyin deyil. Bugün bərnaməmizdə Mövsüm İbrahim ilə danışdıq. İki bəxşdə Cümhur İslaminin Qüvvəyi Qəzai və Sistem Qəzaisi ziddi bəşər və cinayətkardır. Onun orada söhbət elədik və ümidvarız ki, bərnamə xoş gəlmiş olsun. Gələn bərnamə qədər siz üçün şadlıq arzuyuram, xoş qalasınız.